Hoş geldiniz. Necdet Bey, aziz konaklar, hürmetli sergi iştirakçıları, hanımlar ve canımlar, sizi Bakı şəhərində keçirilən ADEX 2024 5-ci yubiley Azərbaycan Beynəlxalq Müdafiə Sərgisində salamlamaqdan ötürü məmnunluq hiss edirəm. Hansı silah növləri ilə təchiz edilir? Belə bir mühüm tədbirin təşkilində iştirak edən hər kəsə dərin minnətdarlığımı bildirirəm. Azerbaycan kullanıyor, Türk Silahlı Kuvvetleri ve Jandarması kullanıyor, Gambiya ve Burkina Faso kullanmaktadır. 4 ülkede kullanılmaktadır. On the right side, we have biz tabii bu stratejik nazmanda bu ürünü kullanıyoruz. Çok daha ekonomik bir sanırım. Yani, çok daha ekonomik bir sanırım. Ve de bu,